Ehtiyatta olan Polkovnik Daxili Qoşunların sabiq qərargah rəisi Zahid Teymurov çox savadlı, dəyərli, intellektli bir zabitdir. Bizim efirdə də bir dəfə qonağımız olubdu. Vətənpərvərliyin həqiqi üzü adlı bir yazı yazıb. Və həqiqətən də tövsiyə edərdim ki, dövlət məmurlarına, iş adamlarına önermək olası bir mövzu. Baxın dostlar, polkovnik yazır. Vətənpərvərlik mövzusu məni çox düşündürür. Gündəlik həyatda bu təltif kim gəldi yaxasından asıllar. Bir torba yağlı gülünc təriflərlə. Təkrar edirəm. Vətənpərvərlik mövzusu məni çox düşündürür. Gündəlik həyatda bu təltifi kim gəldi yaxasından asıllar. Bir torba yağlı gülünc təriflərlə. Bizim ölkədə vətənpərvər kimdir? Hansı əməlin müəllifidir? Savaş vaxtı aydındır. Döyüş sərgəsində yerini tutmaq, vətəni düşməndən aktiv qorumaq. Döyüş sərgəsində yerini tutmaq. Baxın dostlar, döyüş sərgəsində. Bəs adi sülh dönəmində vətənpərvərliyi necə müəyyən etmək olar? Vətənin insanına, vətəndaşına münasibət vətənpərvərlik kimi dəyərləndirə bilərmi? Polkovnik sual verir və özlə cavab verir. Deyir ki, bir gün, bir dəfə qarışıq vaxtlar idi. Erməni o tərəfdən baskı edirdi. Daxildə də genəlməyə məqam tapanlar hoqqabazlıq ilə məşğul idi. Xidməti zərurətlə bağlı bir polis idarəsinə getdim. Daxili qoşunların üzərinə düşən vəzifələri əlaqələndirmək lazım idi. Təzədə diskalasiya xəritəsini asmışdıq. Növbətçi kapitan, növbətçi kabinetə daxil oldu. Rəis və mötərizədə yazır ki, polisdə hamı rəisdir. Rəis, uşaqlar hərbi formada bir nəfər gətiriblər. Müqavimət göstərib, biraz xəsarət alıb. Hərbçidir, gətirin bura. Rəis əsəbləşdi. Otağa, üst başın dartışmada zırılmış ağzı burnu qanlı giziri gətirdilər. Gözləri dolu idi, hirsindən ağlayırdı. Nə isə demək istəyirdi deyə bilmirdi, əsəbdən boğulurdu. Rəis qəfildən onu qucaqladı, sıxdı bağrına. Başladı qan sirkə bulaşmış üz gözündən öpməyə. İndi heç nə danışma. Birlikdə oturaq. Bax, polkovnik də hərbsidir. Sənin yanında biz varıq. Orada təmiz dəsmal var. Əl üzünü yu. Özünü səliqəyə sal. Söhbət istiləşdi. Çay içdik. Hərbsi iki günlük Murovdan gəlmişdi. Ailəsini görməyə. Ailəsinə dəyməyə gəlmişdi. Bağışla bu qanmaz qardaşlarını. Rəis deyir, bağışla bu qanmaz qardaşlarını. Gələn dəfə gələndə mütləq dəyirsən mənə. İndi maşın verirəm sərəncamına. Ürəyin hara istəyir sürdür. Var, indi də elə rəislər var, əziz dostlar. İndi də var elə rəislər. Yenə qucaqladı. Cəld nə isə qoydu döş cibinə. Öz köynəyi də qana bulaşmışdı. Gözlü, sözlü baxışımı hiss edib başını buladı. Bu kişilərin qədrini bilməyənə lənət. Gecə gündüz zülm içində qarlı səngərlərdə canları üzülür. Hamımız Qarabağı istəyirik. Canları bahasına iş görən isə bunlardır. Qarabağı ruh, çağırış azad etmək. Qarabağı xalqı hünərə aparan sərkərdə can, qan azad edib. Vətənpərvər adı zaman sırağından çıxmış vətəndaş üçün ən ali dəyərdir. Vətəni savaş meydanında qoruyanlara münasibət, vətənpərvərlik təzahüdür. Əziz dostlar, mən bu statusu ikinci dəfə oxuyuram.
Polkovnik çok maraqlı bir mövzuya toxunub. Və söhbət həqiqi vətənpərvərlikdən gedir. Həqiqi vətənpərvərlikdən söhbət gedir. Vətənpərvərlik şəhid ailələri ilə, qazilərlə şəkil çəkdirib paylaşmaq deyil. Vətənpərvərlik bir iş adamının 100 manat hansısa qaziyə, qəhrəmana, şəhid ailəsinə yardım edib özünü 100 min manatlıq reklam etdirmək deyil. Bax, mən son vaxtlar baxıram, dostlar, qazilərlə bağlı, intiharlarla bağlı, etirazlarla bağlı, bəzilərinin həqiqətən də bilərəkdən yaratdığı bilərəkdən yaradılan, daha doğrusu, etirazla bağlı. Mən qəbul edə bilmirəm ki, bunlar niyə bu problemləri yaradırlar? Niyə qazilərə qarşı qayğısızlıq var? Əslində, mən onun səbəbini bilirəm, əziz dostlar. Səbəbini bilirəm, dəfələrlə izah edirəm. Qazini dərdin başa düşə bilən qazi. Baxın dostlar, dünən böyük bir, mən deyilsə özü adım demək istəmir. Hər halda təəssüf ki, demək istəmir. Amma mən qismən danışım haqqında ki, dünən haqqında danışdığımız mövzu ilə bağlı Səngər TV-yə zəng vuran bir şəxsin intellektə olduğunu deyirdim, qazilərlə bağlı, şirkətlə bağlı. Adam atası döyüşçüdür, müharibə veteranıdır. Hər halda müharibə veteranı, müharibə veteranı başa düşər, qazi qazini başa düşər. Amma valla bu qazilərlə bağlı aparılan sosial siyasət niyə yerinə yetirilmir, niyə bunlar incidilir? Dünən bir qazi çıxıb sosial şəbəkələrdə danışır. Deyir, mən 27-sindən döyüşə-döyüşə Şuşaya qədər getdim. Ayağında güllə, başında qəlpə, qollarında qəlpə, amma əlillik verilmir. Niyə? Halbuki, deyir, mən ailəmdən boşandım, özüm küçələrdə qalmışam. Adam da, dövlət də, məmur da öz vətəndaşına belə münasibət mi sərgiləyir? Adam Şuşaya qədər gedib döyüşüb.